Ankara'da ise Finlandiya'nın NATO'ya üzvlük prosesi çerçevesinde Türkiye ile danışıqlar geçirilib. Danışıqlar Ədliyyə Nazirliklerinin nümayəndə heyetleri arasında olub. Görüşün nəticələri barədə Türkiye paytaxtına bizimle bağlantıda olan xüsusi muhbirimiz Yalçın Tahiroğlu ətraflı məlumat verəcək. Salam Yalçın, NATO'ya üzvlüyə görə Türkiye'nin Finlandiya'dan tələbləri var. Bu tələblərin yerini getirilməsi nə yerdədir? Hər vaxtınız xeyir Dilarə xanım. Bəli, təqribən 6 saat davam etdi Türkiyə və Finlandiya nümayəndə heyətlərinin Ankara'da keçirilən görüşü. Görüşün əsas nəticəsi haqqında danışsaq deyə bilərik ki, Türkiyə bu ölkəyə qarşı terror fəaliyyətlərində əli olan, adı hallanan və yaxud iştirakı təsbit edilən və hal-hazırda Finlandiyada yaşayan şəxslərin iki ölkə arasında hüquqi yardımlaşmaya dair sənədə sadəcə istinad edilərək Türkiyəyə təhvil verilməsi məsələsini gündəmə rəsmi olaraq gətirdi və məsələni Finlandiya nümayəndə heyətinin diqqətinə çatdırdı. Görüşlə bağlı məlumatlar olduqca məhduddur. Finlandiyalı məsələ münasibəti haqqında əlimizdə elə bir məlumat yoxdur, lakin məsələnin Finlandiya üçün xüsusi əhəmiyyət kəsb etdiyini qeyd edə bilərək. Bunun üçün məsələnin tarixçəsinə bir qədər qayıtmaq istəyirəm. Məlum olduğu kimi Rusiyanın Ukraynaya hücumundan sonra İsveç və Finlandiyanın təhlükəsizlikləri ilə bağlı müəyyən narahatlıqlar yarandıqdan sonra onların NATO'ya üzvlüyü məsələsi gündəmə gəldi və NATO'nun Madriddə keçirilən iyun ayının sonunda Madrid zirvəsində bu məsələlər müzakirə edildiği zaman Türkiyə öz şərtlərini ilə sürüldü. Dedi, bildirdi ki, bu ölkələrdə yaşayan terror, Türkiyəyə qarşı terror hərəkətlərində, fəaliyyətlərində iştirak etmiş şəxslər Türkiyəyə verilməyənə qədər Türkiyə öz veto hüququndan istifadə edəcək. Və üç tərəfli mexanizm yaradıldı. Bu mexanizm çərçivəsində də danışıqlar prosesi davam edir. Məlum olduğu kimi İsveçdə hökumət dəyişikliyindən sonra müəyyən addımlar atıldı. Türkiyəyə qarşı silah embargosu, məhdudlaşdırma aradan qaldırıldı. Müəyyən terrorla mübarizə qanunu qəbul edildi. Yəni Ankara'nın istəkləri doğrultusunda istiqamətində müəyyən addımlar atıldı və həmin ölkənin nümayəndə heyəti də bu ayın əvvəlində Ankara'daydı elə bu mövzu ilə əlaqədar. Bugün isə Finlandiya nümayəndə heyəti eyni mövzunu Ankara'da Türkiyə Ədliyyə Nazirliyinin nümayəndələri ilə müzakirə etdi və analitiklər qeyd edirlər ki, ilin axırında olduqca az vaxt qalıb və Amerika Birləşmiş Ştatları, Avropa ölkələri, NATO, Finlandiya və İsveçi NATO sıralarında görmək istəyirlərsə, məhz həmin ölkələrin mövqələrinə təsir göstərməlidirlər. Çünki Ankaranın bu məsələdə güzəşdə getmək fikri yoxdur. Ankaradan hələlik bu qədər. Dilarə xanım, söz yenidən sizlədir. Təşəkkür edirəm Yalçın və bir daha xatırladıram ki, Ankaradan xüsusi müxbirimiz Yalçın Tahiroğlu son məlumatları bizə çatdırdı.